Dövlət Məşğulluq Agentliyi tərəfindən şəhid ailəsi üzvləri və qazilər də daxil olmaqla daha 60 ədək şəxsə özünün məşğulluq proqramı çərçivəsində aktivlər təqdim edilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən redaktor nöqtəzə verilən məlumata görə onlar Bakı şəhərinin Quba, Qusar, Xaçmaz, Şəki, Zaqatala, Samux, Şamaxı rayonlarının sakinləridir. Proqrama cəlb olunduqdan sonra həmin şəxslər istehsal xidmət sahələri üzrə kiçik bizneslərini qurmaq üçün qısa müddət lazım avadanlıqlarla təmin olunublar. Hazırda proqram iştirakçılarını seçdikləri iqtisadi fəaliyyət növləri üzrə biznes planlarına uyğun aktivlərin verilməsi davam edir. Agentlik ötən il 12.600 şəxsi özünə məşğulluq proqramına cəlb edib. 2021-ci ildə isə 16.000 şəxsin bu proqramla əhatə olunması nəzərdə tutulub. Fevralın 20-sində İrəvandakı Aleksandr Tamanyan adına Milli Memarlıq Müzey İnstitutunda Şuşa Xalça Müzeyinin sərgisi açılacaq. Kotnyuk.az xəbər verir ki, bu barədə Ermənistan mediası məlumat yayıb. Məlumata görə Xalçalar Müzeyin qurucusu Vardan Astranyanın şəxsi kolleksiyasına aiddir və 1 noyabr 2020-ci ildə Şuşadan çıxarılıb. Təqdim olunan nümunələrin ən qədimi 250 yaşındadır. Sərginin kuratoru Narikvan Aşıqatonyandır. Sərginin açılışı 20 fevral saat 15.00-da baş tutacaq. Abşeron rayon təhsil şöbəsi Noxanı kənd 1 nömrəli tam orta məktəbin direktoru Taliya Mirzəyevanın məktəbli qızın başından hicabını açaraq yerə atması ilə bağlı xəbərə münasibət bildirib. Redaktor Nöqtazın məlumatına görə təhsil şöbəsindən bildirilib ki, məktəbdə baş verən hadisə ilə bağlı iddialar təhsil şöbəsinin əməkdaşları tərəfindən araşdırılıb. Məlum olub ki, iddialarda adı hallanan 7-ci sinif şagirdinin valideyni ilə direktor arasında heç bir insident yaşanmayıb. Valideynin məktəbdən və məktəb rəhbərliyi heç bir şikayəti yoxdur. Sinif rəhbəri valideyn və şagirdlə görüşüb və növbəti dərs günündən şagird məktəbdə tədrisə davam edəcək. Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyəti Bakı-Moskva reyslərinin sərnişinlərinə müraciət edib. Konkret nöqtəsi xəbər verir ki, hava gəmisinə yalnız reysin uçuşundan 48 saat əvvəl alınmış koronavirus testi üzrə mənfi nəticə barədə arayış təqdim edən sərnişinlərin buraxılacağı qeyd olunub. Arayış rus və ya ingilis dillərində təqdim edilməlidir. Həmçinin notarial qaydada təsdiq edilmiş rus dilinə tərcüməsi ilə Azərbaycan dilində arayış təqdim olunmasına icazə verilir. Azərbaycanda COVID-19 testindən keçə biləcəyiniz klinikaların siyasi azal.az saytında yerləşdirilib. Xatırladaq ki, Azal bugündən Bakı-Moskva-Bakı marşrutu üzrə xüsusi reyslər həyata keçirməyə başlayıb. Uçuşlar həftədə 2 dəfə çərşənbə və bazar günləri Domodedovo hava limanına yerinə yetirəcək. Fevralın 18-dən isə Aeroflot aviaşirkəti Moskva-Bakı-Moskva marşrutu üzrə xüsusi reyslərin yerinə yetirilməsinə başlayır. Uçuşlar həftədə 2 dəfə, 1-ci və 4-cü günlər həyata keçiriləcək. Paşinyanın şəxsi mühafizəsində olan mənbə Ermənistan baş nazirinin müharibə vaxtı necə qorxduğunu danışmışdı. Bu haqda indi yazmaq qərarına gəldim. Axar nöqtəz xəbər verir ki, bu sözləri öz Telegram kanalında Rusiyalı jurnalist Investiyanın direktorlar şurasının sədri Aram Qabriyelyanov qeyd edib. 2020-ci ilin oktyabrında Paşinyan özündən böyük ali baş komandan obrazı yaratmaq qərarı verir. Sünükdə dövlət idarələrinin birində böyük iclas təşkil edir. Nitqə başlayır və sünükü necə müdafiə etməyin yolları haqda pafosla danışır. Hər şey qaydasında getdiyi vaxt gözlənilmədən düşmən pasının səsi eşidilir və Nikol nə vaxtsa Mikhail Sarkaşvilinin yaşadığı dəhşəti yaşayır. Paşinyan dərhal soruşur. Zirzəmi haradadır? Dərhal da yolu üzərindəki qadın və kişiləri itələyərək zirzəmiyə atılır. Mühafizəçiləri onun ardınca zorla çatır. Nikol zirzəminin küncünə qısılır və yalnız yardım edin, xilas edin deyir. Mühafizəçiləri ona utana-utana baxır. 5 dəqiqədən sonra puanın səsi kəsilir, ancaq Nikol mühafizəçilərə tapşırır ki, aviasiyanı, səmanı yoxlamaq üçün çağırsınlar. Yalnız yarım saatdən sonra ölümünə qorxan Nikolu zirzəmidən çıxarıb, maşına mindirmək mümkün olur. Ona zirehli jilet geyindirib İrəvana gətirirlər, o yazıb. Qeyd edək ki, Paşinyanın görüstə puallardan qorxaraq rəzil duruma düşdüyü barədə oktyabrda erməni sosial şəbəkə istifadəçiləri yazmışdı.
Müdafiə Nazirliyi işğaldan azad olunmuş ərazilərdə diskalasiya olunan hərbi hissələrin tibb məntəqələri, eləcə də həmin ərazilərdəki hospitallarda müxtəlif tibbi ixtisaslar üzrə vakant hərbi və mülki vəzifələrdə həqiqi hərbi xidmətə və işə qəbul elan edib. Yeni Sabah xəbər verir ki, müddətli həqiqi hərbi xidmətə başa vurmuş, tibb təhsili olan, fiziki cəhətdən sağlam 35 yaşına dək kişilər və tibb təhsili olan fiziki cəhətdən sağlam 35 yaşına dək qadınlar, həmçinin Azərbaycan ordusu və ya digər silahlı qüvvələr tərkibində hərbi həkim və ya felçer vəzifələrində xidmət keçmiş və ehtiyata buraxılmış 40 yaşına dək zabit və gizlilər hərbi xidmətə və işə qəbul olunmaq üçün müraciət edə bilərlər. Namizədlər Müdafiə Nazirliyinin tibb baş idarəsinə və ya yaşayış yerlərinin yaxınlığında yerləşən hərbi hissələrə müraciət edə bilərlər. Müraciət edənləri nəzərinə çatdırırıq ki, vakant hərbi və mülki vəzifələrə tələb olunan tibbi ixtisaslar üzrə həyata keçiriləcək. Vətəndaşlar bazar və bayram günləri istisna olmaqla hər gün saat 09:00-dan 17:00-dək müraciət edə bilərlər. Məhkumluğu olan və xidmətə uyğunsuzluqla hərbi xidmətdən ehtiyata buraxılan şəxslərin müraciət etməməsi xahiş olunur. Nazirlikdən bildirilib. Əlavə məlumat üçün ünvan Bakır şəhəri Biləcəri qəsəbəsi Nəcəvov küçəsi 2A, əlaqə nömrələri 012-406-8741, 051-567-4700. Fevralın 17-sində Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov və Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov arasında telefon danışığı olub. Redaktor Nöqtaz xəbər verir ki, bu barədə Rusiya Xarici İşlər Nazirliyi məlumat yayıb. Xarici İşlər Nazirliyi başçıları Rusiya, Azərbaycan, Ermənistan liderlərinin 11 yanvar 2021-ci il tarixli Moskva razılaşmasının həyata keçirilməsini, eləcə də iki tərəfli və beynəlxalq gündəliyin bir sıra aktual məsələlərini müzakirə ediblər. Nazirlikdən bildirilib. Dağlıq Qarabağ separatçılarının rus dilini ikinci dövlət kimi tanıması təxribat olmaqla yanaşı uzaq məsafəyə hesablanmış hiləgər gedişdir. Keçmiş sovet məkanında rus dilində ən zayıf danışan millətlərdən biri ermənilərdir. Ancaq bu ermənilərə Rusiyanın vasalı olmasına mani olmur. Halbuki Rusiyanın siyasi dairələrində də bilirlər ki, İrəvanda nə rus dilində məktəb, nə də Ermənistanda bu dilin geniş yayılması üçün zəmin var. Yeni Sabah Nöqtaz xəbər verir ki, bu barədə politolog Elxan Şahin oğlu bildirib. O qeyd edib ki, erməni separatçılarının rus dilini ikinci dövlət kimi tanıması Rusiyanın siyasi dairələrində xoş qarşılanacaq. Siyasi şərhçinin sözlərinə görə erməni separatçılarının ümidi məhz bunadır. Başqa bir fakta müraciət edək. 10 noyabrdan bu yana başda Azərbaycan prezidenti olmaqla cəmiyyətimizdə rusiyalı hərbçilərin Dağlıq Qarabağdakı fəaliyyətlərinə dair xeyli sualları və iradları səslənib. Ancaq bu 3 ayda ermənilərin dilindən rusiyalı hərbçilərin fəaliyyəti ilə bağlı bir irada rast gəlmədim. Bu o demək deyil ki, ermənilər rusiyalı hərbçilərin fəaliyyətindən tam razıdırlar. Misal üçün, rusiyalı hərbçilər Laçın dəhlizi üzərindən Dağlıq Qarabağa keçmək istəyən Fransa nümayəndə heyətini geri qaytardılar. Aydındır ki, bu olay Ermənistan hakimiyyətinin və Dağlıq Qarabağdakı separatçıların xoşuna gəlməyib. Ancaq səslərini çıxartmadılar. Çünki bilirlər ki, kiçik istisnalar xaricində rusiyalı hərbçilərin bölgədəki fəaliyyəti ümumilikdə erməni separatizmini mümkün qədər qorumağa xidmət edir. 11 oktyabrda müharibə zamanı Ermənistan parlamentindəki müzakirədə Putinə zəng etməyi təklif etdik. Bizə dedilər ki, o zaman Əliyevin tələb etdiklərini dinç şəkildə təslim etməli olacağıq. Publika Nöqtaz xəbər verir ki, bunu Ermənistan parlamentinin müxalif parlaq Ermənistan partiyasının rəhbəri Edmund Marukyan parlamentdə jurnalistlərə müsahibəsində bildirib. Yəni 7 rayonu nəzərdə tuturdum. Hakimiyyət orqanları hansı alternativi təklif etdi? Dəstələrlə mübarizə aparın, ancaq biz öz qurumlarımız olan bir dövlətik və bunun üçün hərbi komissarlar var. Necə hərəkət etdilər? Marukyan ritorik sual verib. Onun sözlərinə görə parlaq Ermənistandan olan millət vəkilləri Qarabağdaykən onlara separatçı rejimin rəhbəri Aray Kartunyanın ön cəhbədə olduğu deyilib. Sonra ona qoşulmağa qərara verdik. Bununla yanaşı parlamentin sədri Artur Tovmasyan da daxil olmaqla Dağlıq Qarabağ Respublikası parlamentinin deputatları İrəvana qayıtmağı və hərbi əməliyyatların dayandırılması üçün hər cür səy göstərməyimizi istədilər. Biz də o zaman Putinə zəng etmək təklifini verdik.